Mənsur Şərif əslində kimdir? Bu kimi məlumatlar üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Şərifov Mənsur 1990-cı il fevral ayının 25-də Bakı şəhərində anadan olub. 2008-ci ildə Əmircanda yerləşən 87 saylı orta məktəbi bitirmiş, daha sonra Mədəniyyət və İncəsənət Universitetinin Estrada aktyorluq fakültəsini məzun olmuşdur. 2012-ci ildə bir illik hərbi xidmətə yollanmışdır. İlk dəfə səhnəyə 1999-cu ildə çıxıb, məktəb illəri arasında qram priyizi qazanıb, Əydiqulaq və Dəcəll dövşan tamaşasında oynadığı siçan roluna görə Gənç tamaşaçılar teatrından iş təklifi almışdır. 2009-cu ildə Planet Park Bakının Şən Nar Humor kuboku layihəsində qatlaraq öz fakültələrini təmsil etmişdir və layihəni 6-cı yerdə başa vurmuşdur. Ardınca əməkdar artist Tahir İmanov öz teatrına dəvət etmiş, ağ, qara və onlayn yubiley konsertlərində iştirakçı olmuşdur. Onu sosial şəbəkələrin fenomeni adlandırmaq daha doğru olardı. Çünki 4-5 il əvvəl efirdə olanda bu qədər populyar deyildi. Mənsur Şərif deyəndə ağla ilk gələn vayınlar olurdu. İlk vayını 2014-cü ildə çəkən Mənsur bu ideyanı xarici ölkələrdə çəkilən vayınlara baxaraq ilham aldığını söyləyib. Məhsul Şərif 18 noyabr 2019-cu ildə nişanlanmışdır. 16 mart 2020-ci ildə isə evlənmişdir. Toyu Bakının tanınmış rəssamlarının birində baş tutub. Mərasidə bloqerlər, show business üzvləri, aktyorlar da iştirak edib. Məhsul Şərif xoş gündün mətbuatda yayılmasına narahat olaraq Instagramda paylaşım etmişdir. Mənim haqqımda pis şeylər yazmırlar, amma mənim təbiətim belədir. Xoşlamıram ki, şəxsi həyatım barədə məlumat yazsınlar. Allah olmayanlara, subaylara qismət etsin.